Ukrayna silahlı qüvvələri işğalçı Rus ordusunun daha iki komanda məntəqəsini hədəf alıb. HIMARS reaktiv yayılım atəş sistemi vasitəsilə Xarkov vilayətinin İzyum şəhərində yerləşən Rusiya Qərb Hərbi Dairəsinin 20-ci ordusunun komanda məntəqəsi və Rusiya desant qoşunlarının idarəetmə məntəqəsi məhv edilib. Nəticədə həmçinin işğalçıların çoxlu sayda hərbi texnikası və canlı qüvvəsi məhv edilib. Sözü gedən görüntüləri təqdim edirik. Там граната, блядь. Ну откуда заведется, блядь, что куда? Думай. Не буду, я уверен. Бак. Как он? Бак пробит? Да.